Er-Rahman er-Rahim. Elhamdülillahirabbil aləmin və səlatu və salam alə şərifləmbiyəyül mursəlinə məbəd. Davər bir qardaş sual verib ki, və səlamun alaykum gözəl şeyx ibadətin istilahi mənası nədir? İbadətin istilahi mənası nədir? Bax belə bir sual verib qardaş inşallah bu sualı həm lüğəti mənada, həm şərhi mənada, istilahi mənada şərh etməyə çalışacağam. Ümmetlə ibadət kəlməsi lüğəti mənada, necə ki buna, eee, lüğət alimlərindən Hicrətin 395-ci ilində vəfat edən İbnü Faris, Əhməd ibnü Faris, Mücamul Məqaisü'l-lüğə adlı kitabında bu kəlməni, yəni ibadət kəlməsini təntitərkən demişdir ki El muəbbəduz zürudü yüsəfu bihi el bəyru aidən. Yəni ibadət edilən məbud olan hansı ki, yəni məbuda ibadət edən, yəni onun qarşısında zəlil olan ki, həmçinin dərədə bu cür vəsf edilir ve membab tarihiqul muabbad ve huwa maslukul muzallal adir hə bu babdan da həmçinin deyilir ki misal üçün e, ibadat ibadat edənin yolu yəni e, zəlil olma yolunda tutduğu bir məsələk bir yol mənasını ifadə edir bunu deyir İbn Faris E, Əmə hocamı Meqaisü'l-Lüğa adlı kitabda 4-cü cild 205-206-cı cil. səhifədə. Bundan sonra lüğət alimlərindən Erraqibü'l-Əsbahani hansı ki Hicrətin 502-ci ilində vəfat edib bu kəlməni daha açıq aydın bəyan edir və deyir ki: "Əl-ubudiyyətu isharu't-tazallul vəl-ibadatu ablağu minha" Raqib al-Esbahani əsbəxan, deyir ki, ubudiyyet yani zəlilliyin ishar edilməsidir. Yəni Allah'a ibadat edən bir şəxsin Allah qarşısında dəyənmiş kimi ibadat etməsi ilə Allah'a zəlil olmasını ishar etməsidir. Və deyir Bundan deyir ən e, mübalığa olanı ibadətdir. Və sonra sözünə davam edir idi ki, li'ennaha gha'iyatu tazallur. Çünki bu zəlil olmanın qayəsidir, məqsədidir, yəni ibadət etmək. Yəni bir adam məsələn Allah'a ibadət edirsə, o bir qaya uğrunda elə o əməli icra edir. Və sonra deyir ki, Vəla yastahiqquha illa man lahu gāyatul ifdāl. Deyir, eee, yəni fəzilətli olma məqsədi üçündən olandan başqasına, başqası ibadət edilməyi haqq etmir. Bu nə demək? Bu deməkdir ki, məsələn, Allahutaala ona ibadət edən bəndələrinə savab vəd etmişdir. Ki, filan əməli etsəniz filan qədər savab qazanarsınız. Filan əməli etsəniz filan qədər savab qazanarsınız. Amma məsələn Allahdan qeyrisinə ibadət edilən o obyektlər bütlər, qəbirlər və s. onlar hər hansı bir savab vəd ediblərmi? Onlara ibadət edənlərə yox təbii ki. Belə bir şeyin olması mümkün deyil. Ona görə də buradan Murad nədir? Yəni Allahutaala Allahutaala eee ona ibadət edənlərə eee savab vəd etmişdir. Məsələn, bir dənə misal versəniz Qurani-Kərimi oxumaq. Məsələn kim Qurani-Kərimdən Allah Rəsuluna nə deyir? Deyir ki, kim Qurandan bir hərf oxusa elə elə bilici eee ya yə, yəni bir hərf oxusa 10 savab qazanır. 10 savab yazılır onun üçün. Və mən demirəm ki, əlif, ə, mim və əliflə mim bir hərfdir, lakin əlif bir hərfdir, ləm bir hərfdir və mim bir hərfdir. Bax belə. Hə, sonra sözünə də o bilirəyidir ki, baxu və hu, Vəhuvəllahu təala. Hə, yəni ə, ibadət edilən Allahu təala da və savabı da verən Allahu təaladır. Və sonra nə deyir? Və lehə də qala əla tübədu illəyəhu. Məgər o Məgər e, ibadət yalnız ona edilməzmi? E, Əl-İsra surəsi 23-cü ayə. Və sonra nə deyir? Əl-ibadət, əl-ibadatu darbani. İbadət iki növdür. E, i̇badətun bir təsxir və o kəma zəkrənahu fi səcud, e, yəni e, səcdə etməklə, yəni bir əməli əməl olaraq icra etməklə Elə bəlli birə məsələn namaz, misal üçün səcdələr, bunlar e, yəni bəlli bir e, şəkli olan, keyfiyyəti olan, sifəti olan bir ibadətdir. Elə? Və ikinci e, ibadatu bil ixtiyar, yəni ikincisi isə ixtiyari olaraq məsələn dua etmək, zikr etmək, məsələn duada əli açıb Allah'a dua etmək vəs-əyə, yəni yəni ki ixtiyari, yəni bunu edən sahibidir. Yəni dua edən, e, ibadat edən kəsdir ki, hansı ki, yəni Allah Subhanahu taalanın əmri, e, bəlli bir əmri və ya sifəti olmayan bir ibadat növü kimi o e, öz seçdiyi üslubda necə deyirlər, nə edir ibadat edir. Hə, və sonra deyir ki, deməli Raqib el-Əsbahani ve hiye li zevn-nitr bə hə əl mə'amuru bəhə fi nəhbə qəuləhi və əbudu rabbəkum bu da deyir bəlli bir dildə yəni dil necə deyirlər e, e, ibadat etməkdir yəni dua etmək zikr etmək və sair ki onların növləri, çeşidləri çoxdur yəni e, bir şəxs istədiyi ixtiyari olaraq istədiyi bir e, ləfzi üslubu seçərək ibadət edə bilər. Yəni o da ibadətin e, belə deyə növlərindən biridir. Birincisidir məni müəllif nə dedi? Dedi ki, birincisi hansı ki, o növlə ibadət etmək, hansı ki, Allahutaala və ya şəriət bəyan edib ki, müəyyən bir ibadət hansı ki, onun öz xüsusiyyəti vardır. Məsələn namazdır okusu vardır, onun secdələri vardır və s. Bir də var e, ixtiyarı, yəni bəndənin öz seçdiyi bir üslubda ibadət etdirməsi e, və sonra deyir ki, ikinci bir dəlil gətirir. E, Nəhvel qavlihi e'budu rabbakum, al-Baqara surəsi 21-ci aya və e'budu llah Ən-Nisa surəsinin 36-cı ayə ki, mənalar birlik, yəni birində deyilir ki, Rəbbinizə ibadət edin, birində deyilir ki, Allah'a ibadət edin. Elə? Bunu deyir Raqib əl-Əsbahani Əlmufradat fi qəribul Quran adlı kitabında 542-ci səhifədə. Həmçinin lüğət alimlərindən Zətin 770-ci illərində təxminən, eee, vəfat edən, o illərdə vəfat edən Şeyxül Feyumi, Əhməd ibn Muhammedül Feyumi deməli El Misbahül Munir fi Gəribiş Şərhül Kebir adlı kitabda bu kəlməni tənatarkən deyir ki, el ubudatu vel ubudiyatu və isti isti'milehu isti cumu'un kəsiratun فالأشر منها أَعَبُدٌ وعبيد وعباد وابن أم عبد عبد الله بن مَسْعُودٍ وَآبَدْتُ زيدا فلانا ملكته إياه ليكون له أَبْدًا ولم يشتق من العبد في فئل واستعبدت استعبده. və abadəhü bi təşxili uzun bir açıqlama verir. Nə deməyidir? Yəni deyir, eee ubudə və ubudiyyə kəlməsi, yəni bütün eee cəmi e, mənalarda istifadə edilməsi bu e, Allaha edilən ibadətin eee ifadə edilməsidir. Burada bəzi hallan, yəni kəlmələ, kəlmənin hallanma şəkillərini gətirir ci e abudun abidun ibadun i, i, ibn ummi abdin və s. Və bunu deyir 3-cü cild 389-cu səhifədə. Bundan sonra keçirik e, ibadət kəlməsinin e, istilahi mənasına. İbadət kəlməsi istilahi mənada təbii ki ibadət kəlməsi barədə bir çox təriflər qeyd olunmuşdur, lakin ən eee dolğun olan eee və ən ə, belə deyəyi güclü olan eee təriflərdən biri budur ki, ki onu Şeyxül İslam İbn Teymiyyə qeyd edir. Nə deyir? Deyir ki, Əli ibadatu fi'l-istilə ismun cəmiyun li kulli ma yuhibbullahu və yardaxu min al al-aqwali vel af'ali al-batinati ve zahirati baxın burada deməli 6 dana məsələ qeyd olunur. 1-ci tərcüməsini deyim ondan sonra. Deməli bütün Allahın Allahı sevdirən və Allahı Allahın razı qaldığı söz və əməllər hansı ki ə batini daxildə və zahirdədir. Bütün bunların adı ibadətdir. Hə, yəni baxın burada 6 dana məsələ qeyd olunur. Birincisi Allahın sevdiyi, ikinci Allahın razı qaldığı əməllər, 3 sözlər, 4 əməllər, 5 daxili əməllər, 6 zahir əməllər. Bax bu 6 dana eee deməli e, məsələni özündə ehtiva edən artıq eee ibadat etmiş sayılır. Bir də deyirəm, baxın nə dedi? İsmun cəmiyon li kulli ma yuhibbullahu və yardaxu min al-aqval və al-a'mali al-batinati və zahirati. Yəni Allahın sevdiyi və razı qaldığı söz və əməllər hansı ki zahiri və ə, batini ə, ə, əməllərdən ibarətdir, onların hamısı ibadətdir. Bunu deyir. Bunu deyir. Fəhruddin er-Razi, Təfsir ur-Razi-də 22-ci cild, 240 3-cü səhifədə Şeyxülislam ibn Taymiya, Mecmul Fatavada 10-cu cild, 149-cu səhifədə Madarijü's-Salikin, yəni İbn İbnü'l-Qeyyim, İbnü'l-Qeyyimin kitabıdır, Madarijü's-Salikin 1-ci cild 119-121-ci səhifələrdə bu məsələ barədə danışır və bu tarix bu tərifi həmçinin biz eee Belə deyə şərh edərkən belə bir nəticəyə varmalıyıq ki, deməli bu tərifdə ibadətlər 4 mərtəbə olaraq qeyd olunur. 4 mərtəbə. Birincisi qaululü qalibi. Birincisi qalbin qövlü. Qalbin qövlü, yəni bu nə demək? Yəni qalbin danışması, qalbin sözü və o, iman etməkdir ki, Allah subhanəhu və təala özü haqqında, adları və sifətləri əf və əfəlləri və mələiklərinin və görüşü haqqında nə xəbər verdisə, onun rəsulunun (səlam) dilindədir. Bu, iman deməkdir. Yəni ürəklə iman etməkdir ki, Allahın xəbər verdiyi özü üçün, öz nəfsi barədə, adları barədə, sifətləri barədə, feilləri barədə mələklər barədə, onlarla görüşmək barədə Allah Rəsulunun və ədadusullah Rəsularının, yəni dili ilə belə deyək, bəyan etmişdir. Yəni bütün ümmətlərə, ta Adəm əleyhissalamdan başlamış, ta ki Məhəmməd sallallahu əleyhi və səlləmə qədər. Deməli, birinci e, ibadətin məqamı qəlbin sözüdür. İkincisi qaulul lisan dilin sözü yani dil ilə söz demək. Və huval ixbaru anhu bi zalik və davatu ilayhi və zabu anhu və təbeyyunu butulanil bidail mukhalifetinllah və qiyam bi zikrihi və təbliğu avamirihi. Bu da nədir? Onun barədə xəbər verməkdir, yəni Allahə ibadət etmək barədə xəbər verməkdir, ona dəvət etməkdir. Bunların hamısı ibadətdir. Onun qadağan etdiyi şeylərdən çəkindirməkdir. Bidətlərin və ya şəriətə müxalif olan şeylərin batil olmasını bəyan etməkdir. Onu qeyd, onu zikr etməklə oturub qalmaqdır və onun əmrlərini təbliğ etməkdir. Yəni dilin sözü Budur. Bundan ibarətdir. Və sonra üçüncüsü əməlül qəlbi. Üçüncüsü qəlbin əməli. Qəlbin əməli kəl xaufi minhu və rəca və rəcə ulahu və ihlasu e, dinə lehu və qeyr-i zalik min əmaləl qulub. Yəni qalb əməllərindən ibarət olan, məsələn birinci qeyd edir Ondan qorxmaq, yəni Allahdan qorxmaq, yəni Allah qorxusu qəlbin əməllərindəndir. Və ona rəca da bulunmaq, onun dinində ixtlaslı olmaq, yəni Allahın dinində ixtlaslı olmaq və s. bütün bunlar qəliblərin, dadusu qəlbin əməlləridir. 4-cüsü əmelul cavari. 4-cüsü isə artıq bədən ilə edilən əməllərdir kessalat və cihad və ihsani ilal xalqi neca ansaməllər namaz kimi cihad kimi və məxluqata edilən ihsan xeyir işlər ə, olaraq edilmiş kimi ki bu bir də təkrar edirəm ə, daha yaxşı zəbd edilsin yəni əzbərlənsin 1 qəlbin qəlbin sözü 2 dilin sözü 3. Qalbin əməli, 4 bədənin əməli. Bax, yuxarıda qeyd olunan tərif bu 4 e, maqamı elə özündə nə edir? İhtiva edir. Və bu barədə bəyan etmişlər. Mənbələrini qeyd edim. Şeyxülislam İbn Teymiya, Mecmul Fətavada 10-cu cild, 149-155-ci səhifələrdə Həmçinin İbn Uləqəyi İbnə Qəyiməl-Cəuziyə Mədāricü's-Sālikin kitabında 1-ci cild 119-cu səhifədə həmçinin eee Əmirəs-Sənani Təfsirü'l-İtikad adlı kitabda 53, 50, 8-ci səhifələrdə bu məsələni qeyd etmişdir. Həmçinin deməli إبادة كلمة شرح ادن محمد بن إبراهيم آل الشيخ دير كي الإبادة مشتقة من التعبود وهو التزلل والخضوع يقال, يقال, يقال طريق مؤبد أي مزلل قد وتيطه الأقدام لسميت və zəyifü şər'i alə mükəlləfin ibadət ləənəhum yəfəlūnahā xādiinə zəlilīn nəddi dedi ki ibadət təəbbüd kəlməsindən müştaqdır yəni yaranmadır o sözdən götürülmüşdür yəni təəbbüd yəni ibadət edilmə və bu zəlillikdir və xududdur və ibadətin yolu yani Allahın qarşısında zəlil olmaqdır. Və e, bunu e, ifadə etməkdir. Yəni Allahın qarşısında namaz və s. ibadətlərə dayandığımız zaman nə etməli? E, belə deyə çiyinlərini bükübən çiyinlərə açıb anı deyil çinləri bükübəni zəlil vəziyyətdə Allahın qarşısında dayanmaqdır. Bu səbəbdən belə adlanmışdır ki, çünki şəriəyətin vəzifəsi mükəlləf olanların ibadət etməsi üzərində qurulmuşdur. Çünki onlar bunu edillər xudu ilə və zəlil olma ilə ibadət edirlər. Bu səbəbdən də bu cür adlandırılmışdır. Həmçinin Bu barədə ümmet alimlərin sözləri çoxdur. Çox da uzatmasını istəmirəm, istəmirəm. Yəni bu barədə məsələn, eee Şeyx İbn Baz, Əbdürəziz ibn Şeyx, rahiməhullah, eee açıqlama verir və deyir ki, "Fassaru'l-uləmə rahiməhumullah əl-ibadətə bimə'anin mutaqaribətin min" Cəmihi məzəkarəxu Şeyxül İslam İbn Teymiyə rahiməhullah deyir ki İbn Əbaz rahiməhullah er alimlər Allah onların hamısına rəhmət etsin ibadət kəlməsinin bir-birilərinə yaxın olan mənalar ilə təfsir etmişlər ki onlardan ən dolğun olanını Şeyhül İslam İbn Teymiyye Allah ona rəhmət etsin zikr etmişdir, qeyd etmişdir. Hansı ki demişdir ki iz yaqulu el ibadatu ismun jamiun lekullema yuhibbullahu ve yardaqu min al aqvali vel amali az-zahirati vel batinati. Yuxarıda zikr etdiyimiz tərif ki İr ən dolğun olanı Şeyxülislam İbn Teymiyənin verdiyi e, tərifdir. Hansı ki, deyilir ki, ibadət e, bu, yəni Allahın sevg sevgisinə aparan, vərazlığını qazandıran və söz və əməllərdən ibarət olan zahirə və batını, aşkar və gizli olan e, söz və əməllərdən ibarət olan bütün e, bütün əməllərin adıdır. Bütün əməllərin adıdır. Buna nə deyilir? İbadət deyilir. Ki bunu e, deyir e, Şeyx Abdülaziz ibn Bəz Vucubut Tahkim Şeriyəllahu və nəbizə məxalifəhu adlı kitabında 5-ci səhifədə qeyd edir. Bu da nədir? Yəni Allahın şəriəti ilə hüquq vacibliyi və ona mukhalif olanların radd edilməsi, tərk edilməsi kitabında Və sائرə bu barədə dediyimiz kimi alimlərin sözləri çoxdur və bir dənə də ə, qeyd etmək istəyirəm bu da Deməli Hicrətin 1377-ci ilində vəfat edən Şeyx Əl-Həkəmi Hafiz ibn Əhməd ibn Əli Əl-Həkəmi də mə'aricül qabul adlı kitabında şərxu Əs-sələm əl-vusul ilə ilməl -il usul adlı kitabda ibadat kəlməsi barədə uzun bir açıqlama verir və ə, ayrıca bir bab açır və ya fəsil açır. Fəslon fi ta'rifil ibada. Qısaca belə adlanır, uzun dağıdı. Yəni mən sadəcə qısaca olanını qeyd edirəm. Bəzi iqtibas gətirəcəm oradan. Deyir ki, qad ərraf qad ərrafta mimma qaddəmna Feyman la ilahe illallah anna al ilaha huwa ma aluhu allazi ta'allafahu al qulub ay ta'buduhu mahabbatan wa tazallulan wa khawfan wa raja'an wa ra'atan wa rahbatan wa tawakkulan alayh bakın nece gözəl bir ə, tərif və ya açıqlama verdi nə dedi dedi ki artıq dedi qabaqda keçdiğimiz yana yəni, lə ila heləllahın mənasından mənasu barada olan bölümdə bilirsən ki bəs ilah kəlməsi yenə yəni, ona ibadət edilən mənasını ifadə edir hansı ki o qəlblərin titrəməsindən ibadətlərdə onu sevməklə Onun qarşısında zəlil olmaqla, qorxmaqla, rəcada bulunmaqla, bulunmaqla, onu onu istəməklə və ondan qorxmaqla, ona təvəkkül etməklə edilən bütün əməllərin adı yəni nədir? İbadətdir. Bax bu belə bir açıqlama verir. Mənbəsini bir də deyirəm, şeyx Əli Həkəmi əcətin 1377-ci ilində vəfat edib təxminən 60-70 il bundan qabaq təxminən vəfat edib Me'aricül Qabul adlı kitabda 2-ci cild 434 435-ci səhifələrdə bu barədə bəyan etmişdir. Və xulasa xulasa ibadat şəlməsinin tərifi bundan ibarətdir ki, yəni Allahın sevgisinə, və razılığına aparan bütün əməllərdir. Hansı ki, istər söz olsun, istər əməl olsun, istər aşkar olsun, istər gizli olsun. Fərq etməz. Bu 4 kateqoriya əməllərin hamısı əyyər Allahın sevgisinə və, və yəni Allahın sevgisinə cəlb edim etməyə və Allahın razılığını cəlb etməyə aparırsa bütün o əməl sözlərin adı ibadətdir. Bax burada qalırıq. Müxtəssər bu qədər. Allah bilir. Assalamu aleykum və rahmetullah və bərəkətu